Binəqədi rayonunu Bakının ən kriminal rayonu hesab etmək olar. Oxuaz xəbər verir ki, bu rayon daxili işlər orqanlarının paytaxt bölmələrinin əməkdaşları arasında aparılan sorğu və bir neçə qurumun statistik məlumatları əsasında hazırlanmış kriminogen reytingə başçılıq edir. Qeyd edək ki, rayonların kriminogen göstəriciləri əhali sıxlığına görə artır. Azərbaycan Daxili İşlər Nazirliyinin rəsmi məlumatına əsasən, paytaxtın əhalisi 3 milyona yaxındır. Lakin Bakıda yaşayanların real sayı bundan çoxdur. Burada qeydiyyatsız yaşayanlar da az deyil. Eyni zamanda kənd əhalisinin şəhər sakinlərinə çevrilməsinin öz neqativ nəticələri var. Hər şey Daxili İşlər Nazirliyinin iddia etdiyi kimi nəzarət altında olsa da, bu ilk növbədə kriminogen vəziyyətin kəskinləşməsinə səbəb olur. Bu barədə daha ətraflı məlumatı Oxuaz saytından əldə edə bilərsiniz.